Salam, mən Əzizə. Cahid doktoru seçməyimdən sizə danışacağam. Uzun illərdir göz əməliyyatlarını xarici ölkələrdə araşdırırdım. Özüm özümə deyirdim, Azərbaycana gəlsə yəqin ki, birinci mən elətdirərəm. Bir gün Instagramda, TikTokda gördüm ki, Cahid doktor bu əməliyyatı eləyir və sorğusuz sualsız Cahid doktoru seçməyə qərarına gəldim. Sorğusuz sualsız seçməyə qərarımda Cahid doktora çox inanıram. Cahid doktorun yanına gələndə, o flakdan danışanda mən uje ona inanmışdım, çünki o mənim bacımın gözlərini açmışdı. Mən də flak əməliyyatı oldum və çox xoşuma gəldi. Hər şey çox gözəldir. Məsləhət görərəm hamınıza, elətdirin. 6 ay öncə göz əməliyyatı olmuşam, amma hələ də inana bilmirəm ki, gözlərim mənimdir. O qədər qəşəngdir ki, o qədər orijinaldır ki. Çox sevinirəm ki, mən Cahid doktoru seçdim. Çox yaxşıdır hər şey mənim üçün. İnanılmaz super, hər şey çox gözəldir. Mən iyi ki, Cahid doktoru seçmişəm. Əməliyyatın üstündən 6 ay keçməyinə baxmayaraq, hər şey çox superdir, hər şey əladır. Çox şadam, hər şey çox yaxşıdır və yaxşı görürəm. Görməmdə problemi yoxdur, əladır, superdir. Çox insan mənə sual verir, ay gözə belə problem olur. Görürsənmi, işığa çıxanda belə olursan, amma hər şey əladır. Zaman-zaman hər şey öz yerinə oturur.